Qənnadı məhsulları demək olar ki, ən çox sevilən qidalardandır. Unlu və şəkərli olmaqla iki qrupa bölünən qənnadı məmulatları tərkibinə və hazırlanma texnologiyasına görə fərqlənir. Unlu qənnadı məmulatlara peşeniyə, vafli, tort, pirog, keks və digərləri aiddir. Şəkərli qənnadı məmulatları isə marmelad, karamel, şokolad, mürəbbə, cem və digər məhsullar aiddir. Qənnadı məmulatlarının daşınma və saxlanma rejiminə düzgün riayət edilməlidir. Bu rejimə əməl olunmadıqda məhsul insan sağlamlığı üçün ciddi təhlükə mənbəyidir. Çevrilir. Tərkibinə xaricdən bir çox zərərli kimyəvi maddələrin, o cümlədən ağır metal duzların, həmçinin mezofil və anaerob mikroorqanizmlər, kif və maya göbələklərinin düşməsi nəticəsində məhsulların keyfiyyəti itə bilər. Bunlar nəzərə alınmadan qəbul edilsə, insan orqanizmində ciddi xəstəliklər yarana bilir. Deməli, şirniyyatlar bildiyimiz kimi risk qrupuna daxil olan şirniyyatlar var. Risk qrupuna daxil olanlar kremlə hazırlanmış, yəni tərkibində yumurta olan və s. kimi riskli qidalar olan hansı ki, tortlar, kekslər və s. bunların saxlanma qaydası müsbət 4 soyuducunda, müsbət 6 soyuducunda saxlanıla bilər və 48 saat ərzində də ya satılmalı, ya istehlak olunmalıdır. Əks təqdirdə burada mikrobioloji çirklənmə gedir ki, bu da qida zəhərlənməsinə gətirib çıxarda bilər və düzgün şərtlər altında saxlanmayanda da kiflənmə gedir. Kiflənmə də burada müəyyən aflatoksin, mikotoksin ortaya qoyur ki, bu da aflatoksin nəticəsində də kimyəvi zəhərlənməni ortaya qoyur. Məhsulun düzgün qablaşdırılması onun xarici təsirlərdən etibarlı şəkildə qorunması üçün vacib şərtdir. Qablaşdırma prosesi məhsulun konkret çeşidi, eləcə də normativ texniki sənədlərin tələbinə uyğun olmalıdır. Hər bir istehlakçı paket şəklində satılan məhsulları alarkən onun saxlanma şəraitinə, qablaşdırmanın üzərindəki etiket məlumatlarına diqqət yetirməlidir. Məhsulların saxlanma rejimini xarakterizə edən əsas göstəricilər havanın temperaturu və nisbi rütubəti, sanitar gigiyena, yenik şərtlər, işıqlandırma havalandırılmadı. Unlu qənnadı məmulatlarının dadı və iyi isə çeşidinə müvafiq olmaqla kənar iyi və dad verməməlidir. Açıq şəkildə satılan qənnadı məmulatları xüsusilə də unlu qənnadı məhsulları xüsusi vitrin arxasında saxlanılaraq istehlakçılardan təcrid edilməlidir.